mənim sağıma sarı. Hə, həmin oradan yenə axam mən, o böyücək keçir. Mənim telefonu görsənim. Hə. Deyilmür, bax, düz alagöllərin o yuxarı tərəfi, əyri qarı çəkirəm, yaxşı düşər, düşməz bilmirəm. Görün, asla-asla qaldıra, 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 həm o dedir. Axşam tərəfi deyil, gün vurur. Aman nə var? Əyri qar görür ki, bax, Elmur. Yəqin ki, görək. Deyil ki, bu post bizimdir, o post ermənidir. O, ermənin postu bizimdir. Burada böyük alagöllər. Hə, orada bizim maşınlardır, hərbisə, texnikalar. Şükür Allah, bütün hər təminatdan hərbisələr təmin edirlər. Postlarımızı təmin edirlər. Burada qəşəm otlar. O dediyim otu gördüm. Ot, o, belə deyim, qolumuz unutlardır. Dövürsə, Allah qismət eləsin, qardaş. Növbəti illərdə gəlib, bax, burada yayılıyasın. Hə,